Yeni Azərbaycan Partiyası İmiş Rayon Təşkilatının video formatda 11-ci hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP İmiş Rayon Təşkilatının sədri Səfa Ağayev bildirib ki, rayon təşkilatının 10-cu konferansından ötən 3 ildən artıq müddət ərzində ölkəmizin həyatında mühüm uğurlar əldə edilib. İqtisadi, sosial və digər sahələrdə əsaslı irəliləyişlər olub. Azərbaycanın dövlət müstəqilliyi daha da möhkəmlənib. Beynəlxalq nüfuzu xeyli artıb. Ulu Öndər Heydər Əliyev ideyalarının və onun siyasi kursunun qətiyyətli davamçısı, Yeni Azərbaycan Partiyasının sədri, Prezident İlham Əliyevin çoxşahəli səmərəli fəaliyyəti YAP-ın aparıcı mövqeyini daha da möhkəmləndirir. Səfa Ağayev deyib ki, YAP İmişli Rayon Təşkilatının 86 ərazilik partiya təşkilatında 8619 üzv var. Onların 34%-ini gənclər, 31%-ini qadınlar təşkil edir. Sonra YAP İmişli Rayon Təşkilatının Nəzarət Təftiş Qrupunun sədri Yaşar Hüseynovun hesabat mərcəsi dinlənilib. Müzakirələr zamanı çıxış edən İmişli Rayon İcra Hakimiyyətinin başçısı Elçin Rızayev, YAP İmişli Rayon Təşkilatının şura üzvləri Nazim Əzimov, Gənclər Birliyinin sədri muavini Zamin Zeynalov, Səməd Vurğun Ərazi İlk Partiya Təşkilatının sədri Əlamdar Quliyev və Rayon Təşkilatı Gənclər Birliyinin üzvü Şəralə Rəhəmova hesabat dövrü ərzində görülən işlərdən bəhs ediblər. Konfransda çıxış edən YAP Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, Azərbaycanın dövlət müstəqilliyi, malik olduğu təbii sərvətlər, geopolitik üstünlükləri xalqımızın milli sərvətidir və hər bir Azərbaycan vətəndaşı kimi YAP-ın üzvləri də Azərbaycan Respublikasının dövlət müstəqilliyini və ərazi bütövlüyünü qorumağı özünün birinci dərəcəli vəzifəsi hesab edir. Prezident İlham Əliyevin rəhbərliyi ilə Yeni Azərbaycan Partiyası yeni reallıqların qarşıdakı illər üçün müəyyənləşdirdiyi hədəflərə yüksək səviyyədə nail olmaq potensialına gücünə malikdir. Konfransda YAP İmişli Rayon Təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.